inancılar da canlıdır. Onlar da insanlar kimi qulluq, qayğı, nəvaziş və sevgi istəyir. Həm də fəslindən, mövsümündən asılı olmayaraq. Bağban Rauf Rəhimov deyir ki, növündən formasından asılı olmayaraq ağacların artıq budaqlarını, inkişafına mani olan hissələrini vaxtı-vaxtında budamaq lazımdır. Bu bizdə gül ağacıdır. Biz buna forma veririk ki, gülünə görə. Biz hansıları daramalıyıq? Bunu ona görə darıyırsan ki, bu gəlir buna ilişir. Gərək ağac ağaca mani olmasın. Bu külək vasitəsilə, külək bunu əssə, bu onda sürtünmə gedəcək burada, bu buna mani olacaq. Ona görə sən bunu götürməlisin. Biz bunları da atmırıq. Biz bunları çilingi eləyirik, bunları. Vururuq və bunlardan yenidən ağaclar alırıq, güllər alırıq. Bunu heç vaxt, yaxşı bağban heç vaxtı bir dənə yarpağı da atmaz. Müsahibim deyir ki, hər bir sahənin mütəxəssisi olduğu kimi bağbanlığın da öz sirləri, öz qanuna uyğunluqları var. Bu yarpaq tökən ağacların budanmasıdır. Amma həmişə yaşıl ağaclar var, bunların da budanması var, bunların daranması var. Bağbanın məqsədi olmaz. Məqsədsiz bağban olsa, o bağbandır. Hər bir bağbanın özünün məqsədi olmalıdır. Mən bunu niyə darayıram? Mən bunu daramasam, bu ola 5 metrə enində. Mən bağban üç şeyi nəzərdə saxlamalıdır. Ritm, harmoniya, masştab. Mən bunu daramasam, bu böyük olar, burada ritmi pozar. Bu masştabda bu boyda olmaz. Parklarda, bağlarda, bağçalarda, həyətyanı sahələrdə yerli ağaçlarla yanaşı müxtəlif gözəl görünüşlü fərqli ağaçlara da rast gəlirik. Belə ağaçlar xaricdən gətirilmiş dekorativ ağaçlardır. Dekorativ ağaçlar qulluğu sevir. Yəni, yerli ağaçlar bir o qədər qulluq istəmir, amma bu gəlmə ağaçlar sırf qulluq lazımdır. Yəni, əkdim, suladım, çıxdı, getdi, yox. Dərmanlamaq lazımdır, vaxtı-vaxtında gübrəsini vermək lazımdır. Vaxtı-vaxtında qayçılanmalıdır, öz vidini itirməsin. Çünki onlar hamısı, belə deyək də, figuralı ağaçlarda öz vidləri var. Rauf Qasımov bildirir ki, vaxtlı-vaxtında qulluq edilməsə belə ağaclar məhv olar. Hər ağacın öz qulluğu var. Yəni, elə ağacı var ki, suyu sevmir, elə ağacı var ki, suyu sevir. Yəni, fərqli-fərqlidir. Və Leylanda ağaçları var, onlar suyu sevən ağaclardır. Limonludur, o da suyu sevir. Xaricdən gələn ağaçlar var, yəni onlar soyuğa dözmür, istilik tələb eləyən ağaçlardır. Yəni, finik palmadır, İran xurması deyirlər çox adam ona. Yəni, onlar qışda bağlanmalıdır. Belə deyək də, abşorona uyğun ağaçlar gətirdik ki, küləyə davamlı olsun, isti küləyə davamlı olsun. Yəni, fərqli-fərqli ağaçlar gətirdik. Havaların soyuması ilə əlaqədar zərərvericilərin də qida bazası azalır. Onlar payızdan tökülmüş yarpaqların arasında, ağacların gövdəsində, çatlarda, quru budaqların arasında qışlayır və ağacın toxumundan tutmuş meyvəsinə kimi zərər verir. Qida Təhlükəsizliyi İnstitutunun Bitki Sağlamlığı Şöbəsinin mütəxəssisi Səidə Zeynalova deyir ki, zərərvericilərə qarşı müxtəlif mübarizə üsulları var. Zərərvericilərin növ çoxluğu səbəbiylə onlara qarşı müxtəlif mübarizə üsullarından istifadə olunur. Aqrotexniki, bioloji, kimyəvi mübarizə üsullarından istifadə olunur. Burada aqrotexniki mübarizə üsulu xüsusilə qeyd olunmalıdır. Qış mövsümündə aqrotexniki mübarizə üsullarını istifadə etməklə, zərərvericilərin qışladığı yerləri tapmaqla onları məhv edirik və yayılma riskini azalda bilərik. Mütəxəssislər tövsiyə edir ki, donvurmanın qarşısını almaq üçün ağacları qış aylarında yay aylarına nisbətən daha az sulamaq lazımdır. Belə ki, sular ağacların toxumalarına və hüceyrələrinə toplaşaraq donvurmaya səbəb ola bilir. Ağacların düzgün dozada gübrələnməsi də çox önəmlidir. Ağaclara düzgün dozada gübrələrin çalacaqlara, cərgə arasına verilməsi bitkilərin inkişafını yaxşı təsir göstərir və onlar zərərvericilərə qarşı, alaq otlarına qarşı dayanıqlı olurlar və asanlıqla mübarizə apara bilirlər. Bunun təyilbatdan asılı olaraq üzvü gübrələr də verilə bilər.
Bu zaman torpağa qarışması və asan parçalanması üçün yandırılmış olması şərtdir. Kompleks gübrələr verilən zaman ağacın çətirinin diametrində və 15-20 cm dərinliyə verilməlidir. Qış mövsümündə ağaçlarda kimyəvi mübarizə üçün ən uyğun vaxt fevral ayının sonu, mart ayının əvvəli hesab olunur. Ayından, ilindən, fəslindən asılı olmayaraq təbiətimizin parçası olan ağaçlarımızı, yaşılıqlarımızı qoruyaq, onlara qulluğumuzu əsirgəməyək ki, ilin bütün fəsillərində faydalarından yararlana bilək. Ülviyə Qarayeva, Rövşən Əkbərli, Xəyyəm Kərimli, ATV Səhər.